Salam əziz izleyiciler, Səidə xan bizdə 3 il olar ki, kök hüceyrə müalicəsi olunur. Koks artrozdan əziyyət çəkirdi, bu çanaq artrozu. Əməliyyatsız kök hüceyrədə müalicə etdi. İlkin birinci ayda biraz ağrılar azalmışdı deyəsən. Sonra dördüncü ayda gəldi ki, bəs mən heç effekt görmədim. Mən də çox pis oldum, hələ biraz gözləməliyik, amma özü də çox məyus idi. İstəyirəm, özün dersin. Gələndə necə idi? Bəli, şiddətli ağrılarla mən müraciət eləmişdim Sevinç xanıma. Yaxşı ki, belə müalicə üsulu mövcuddur. Sevinç xanım Azərbaycanlar gətirib tətbiq edir xəstələrin üzərində. Xüsusi minnətdarlığımı bildirirəm. Deməli, hətta mənə demişlər 6 ay, 8 aydan sonra effektli olacaq. Mən də səbirsizliklə o müddəti gözləyirdim. Amma onu demək istəyirəm ki, 8 ay... dan sonra olmaya da bilər bəzən. Məndə şəxsən məndə bir ildən sonra mən çox yaxşılaşma hiss elədim. Yerişimdə də, ağrılarda ən əsas məni narahat edən ağrılar idi. Ağrılarda demək olar ki 90-95% yaxşılaşma var. Yerişimdə düzəlib, yəni axsamağım da düzəlib. Düz yeriyirəm. Buna görə də Sevinç xanıma sonsuz ömrümün sonuna qədər minnətdar olacağım. Allah mən sağ olun onun. 3 ildə artıq görürsünüz, yəni kök hüceyrə müddətli deyil. Bir də sağalması da orqanizmdan da çox şey asılıdır, özünüzü qorumaqdan da. Bir də Səidə xanım, bir yeriyib baxa bilərik necə yeriyirik biz. Normal, axsama yoxdur. Sərbəst hərəkət edə bilirsiniz. Yalnız şükür ki, böyle bir problemim var. Minnettarım size. Sağ olun, her zaman sağlam olun. Sağ olun. Allah razı olsun.